Bismillahirrahmanirrahim ve bihi nestaîn innehu hayrun nâsirin ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina Muhammed ve âlihi't-tâhirin. Selamun aleyküm ve rahmetullah aziz Müslüman bacı ve kardeşler. Hamınızı salamlayıram. Bugünkü dersimizde keçen dersin devamı olarak Allah'ın ilmi barəsindədir. Keçen bəhslərdə biz ətraflı olarak siz əzizlərin nəzərinə çatdırdıq ki, Allah Mutaalın ilmi barəsində olan bəhsləri alimlərimiz 3 mərhələdə bəhs etmişlər. Birinci bəhs Allahın öz zatına olan ilmidir. İkinci mərhələ Allah Mutaal məxluqatı yaratmamışdan qabaq onlara olan ilmidir ki, keçən dərsdə bunun barəsində geniş danışıldı. Bugünkü dərsimiz isə Allah Mutaal əşyaları yaratdıqdan sonra onlara olan ilmidir. Bəs üç mərhələ bundan ibarətdir. Allahın öz zatına olan ilmi, Allahın məxluqatı yaratmamışdan qabaq onlara olan ilmi və Allah Mutaalın məxluqatı yaratdıqdan sonra onlara olan ilmi. Əgər biz keçən mərhələdəki isbat etdik ki, Allah Mutaal hətta məxluqatı yaratmamışdan öncə bunlara ilmi var idi, təbii olaraq gərək qəbul edək ki, Allah Mutaal bu əşyaları yaratdıqdan sonra, məxluqatı yaratdıqdan da sonra onlara ilmi vardır. Artıq bunun haqqında geniş danışmaq istəmirəm, amma bu qədər bilmək lazımdır. Bizim alimlərimiz çoxlu dəlillər gətiriblər ki, Allah Mutaal hətta cüz'iyyata da ola ilmi vardır. Hansı zamanda, hansı tarixdə, hansı saatda insan dünyaya gəlir? Bu qədər meşələrin olmağına baxmayaraq Allah Mutaal buyurur ki, وَمَا تَسْقُتُ مِنْ وَرَقَةٍ إِلَّا يَعْلَمُهَا Hər hansı bir ağacdan, dünyanın hər bir yerində olursa, hansı meşələrdə olursa olsun, hətta bir yarpaq ağacdan düşürsə, Allah Mutaalın onlara ilmi vardır. Allah Mutaalın ona ilmi vardır. Vəla rətbin, vəla yabisin illə fi kitabin mubin. Lohu məhfuz ki, Allah Mutaalın ilminin mərtəbələrindən biridir. Bütün şeylər, qurudan yaşa, hər bir şey Allah Mutaalın lohu məhfuzunda yazılmışdır. Bu Qur'an və hədislər də belədir. Keçən dərslərin birində Həzrəti Əli əleyhissalamdan bir hədisə işarə etdir Nəhsül Bəlağada. Həzrəti Əli əleyhissalam buyurur ki, Allah Mutaal səhrada olan vəhşi heyvanların belə sədalarına ilmi vardır. Xəlvətdə olan günahlara belə Allah Mutaalın ilmi vardır. Dəryada olan balıqların tək-təkinə Allah Mutaalın ilmi vardır. Dəryada dalğalanan bu dalğaların hamısını Allah Mutaalın elmi vardır. Baxın, cüz'iyyata Həzrəti Əli əleyhissalam barmaq qoyub, işarə edib buyurur ki, Allah Mutaal bütün şeylərə elmi vardır. Və o cümlədən insanın zehnindən xutur edən bütün məsələlər Allah Mutaal elmi vardır. Bu elmində deyirlər ki, Allah Mutaalın elmi əşyalara fi mərhələtil fiil, yəni yaranmaq mərhələsində, fiil mərhələsində. Buna ən möhkəm dəlillərdən biri, böyük alimlər bu barədə dəlillər gətirir, mən bir dəlilə işarə edirəm. Buyururlar ki, Allah-u Mutaal fəaləl əfəaləl mühqəmətəl mutqənə. Allah Mutaalın biz məxluqatına diqqət yetirdiyi də görürük ki, bu məxluqat hamısı çox dəqiq, möhkəm, heç bir nəqsi, nüqsanı yoxdur. Ümumiyyətlə, hətta Allah Mutaalın bu feilin qoyaq kənara, biz ağlı baxımdan araşdırsaq, öz həyatımızda hər kəs öz həyatında ardıcıl olaraq dəqiq və nüqsansız bir iş görərsə, istər-istəməz biz deyərik ki, bu elmli bir şəxsdir. Allah Mutaalın da bütün yaratdığı məxluqatlar, bütün feillər nüqsansız, möhkəm, dəqiq, incəliklərə malik olan bir varlıqlardır ki, heç bir cəhətdən nüqsanlı deyil. Əgər Allah Mutaal bu cürə feilləri, bu cürə məxluqatı yaradırsa, bəs Allah Mutaal alimdir. Mən bir misal olaraq deyirəm, əgər bir kitabla rastlaşdıq, başladıq bu kitabı mütalə etməyə. Gördük ki, bu kitab həm giriş baxımından, həm fəsilləri baxımından, həm möhtəva baxımından o qədər möhkəm, o qədər, necə deyərlər, qəbul olunmuş məsələlər və hər bir mətləb ki, kitabda yazılıb, istidlalı baxımından, burhan baxımından o qədər dəqiqdir ki,
Heç bir nöqsana yeri yoxdur, heç bir işqal və irada yeri yoxdur. İstər istəməz biz bu kitabı görəndə bunu dərk edirik ki, bunun müəllifi alim bir şəxsdir. Əgər alim olmasaydı, bu qədər dəqiq, bu qədər möhkəm, bu qədər, necə deyərlər, əqlin qəbul etdiyi məsələləri, mətləbləri bu kitabda yazmazdı və yaza bilməzdi. Bu ki, yazıb, bunu dərk edirik, biz fitrətimizlə, ağlımızla bunu qəbul edirik, məlum olur ki, bu kitabın müəllifi alim bir insandır. Bu, zahirdə, necə deyərlər, yaranmış bir kitab haqqındadır. Necə ola bilər bu böyüklükdə kainatın bitkilər öz yerində incəliklərə malikdir, hərəsinin özünə məxsus, necə deyərlər, xasiyyəti vardır, dərmanlar düzəlir onlardan, müxtəlif heyvanlar, hər bir heyvanın ruzisi öz yerində təmin olunur. Allah mütəalın yaratdığı bu kainat, ətraf mühit, göylər, yer, ulduzlar, ay, günəş və müxtəlif qalatikalar, bunlar hamısı göstərir ki, bunu yaradan alim bir varlıqdır. Əgər alim olmasaydı, onun yaratdığı şeylərdə nöqsanlar görünərdi. Amma heç bir nöqsan yoxdur. Əksinə, elm inkişaf etdikcə, daha da bu yaranmış şeylərin dəqiqlikləri alimlər üçün kəşf olunur. Bəs məlum olur ki, bu aləmi yaradan Allah mütəal alimdir. Mən bu qədər bəhsə elm haqqında kifayətlənirəm. Amma ikinci Allah mütəalın sifati zatilərdən, zati sifətlərindən ikincisi Allahın qüdrət sifətidir. Əvvəldə məna edək, qüdrət nəyə deyilir? Qüdrət demək olar ki, biz üçün məlumdur. Amma kəlam elmində qüdrət deyəndə buyurur ki, sudurul feyli bilim məşiyyəti vəl ixtiyar. Əgər hər hansı bir feyli, hər hansı bir iş iradə və ixtiyar üzündən həyata keçərsə, bu işə deyərlər ki, bu qüdrətlə baş verdi. Başqa sözlə desək, qadir o varlığa deyirlər ki, inşa əfələ və in ləm yəşə ləm yəfəl. Qadir olan varlıq elə bir varlıqdır ki, istəsə edər, istəməsə etməz. Yəni, bir acizi nəzərdə tuturun. Aciz olan o insandır ki, bəzi şeyləri istəyir, amma onu edə bilmir. İstəyir etsin, amma eləyə bilmir. Niyə? Çünki acizdir. Və yaxud da istəyir bir şeyi tərk etsin, amma onu tərk edə bilmir. Buna deyirlər aciz, amma qadir olan varlıq belə deyil. Qadir olan varlıq budur ki, istədiyini edir, istəmədiyini etmir. Bu mənada biz Allah barəsindəki istəyirik bəhsidir, Allah mütəal qadirdir, yoxsa qadir deyil. Bizim əqidəmiz budur, Quran ayələr əsasında. Allah mütəal hər bir şeyə qüdrəti vardır. Əslən, əciz kəlməsinin Allaha nisbətdə heç bir mənası yoxdur. Lakin bu bəhsi bizim böyük alimlərimiz, filosoflarımız, mütəkəllim alimlər nə üçün kitablarında bəhs ediblər, gətiriblər ki, isbat etsinlər ki, Allah mütəal qadirdir. Təbii ki, bu böyüklükdə aləmi yaradan bir varlıq gərək də qadir olsun, gərək də mütləq şəkildə qeyri-məhdud qüdrətə malik olsun. Diqqət yetirmək lazımdır. Burada çox önəmli bəhs vardır. Filosof və mütəkəllimlər arasında da bir ixtilaf buradan, necə deyərlər, nəşət tapır. O da budur ki, qadir olan varlıq iki cürdür. Bir qadir-i muxtar, ikincisi qadir-i mucəb. Qadir-i muxtarı biz məna etdik. Qadir-i muxtar o varlığa deyirlər ki, hər hansı bir işi etdiyidə öz iradəsi ilə, öz məşiyyəti əsasında edir. İnşa əfələ, in və in ləm yəşə ləm yəfəl. Əgər istəsə edər, əgər istəməsə etməz. Amma biz həyatımızda da görürük, bəzi şeylər qadirdir, amma bunların qadiri muxtar deyirlər. Bunlara deyirlər qadiri mucəb. Qadiri mucəb odur ki, istədikdə öz fiilin tərk edə bilmir. Mən misal vururum, sonra inşallah qadiri muxtar ilə qadiri mucəbin nə kimi fərqləri var, ona da işarə edəcəm. Baxın, atəş yandırıcıdır. Günəş işıqlandırır bu aləmi. Amma sualım budur ki, o atəş edə bilər yandırmasın, yəni, bunun yandırmamağı öz əlindədir, təbii ki, yox. Və yaxud da günəş edə bilər ki, tulu etsin, amma aləmi işıqlandırmasın. Bəli, əgər Allah istəsə, günəşin nurun əlindən alar, atəşin yandırma qüvvəsini onun əlindən alar. Necə ki, İbrahim Peyğəmbərin əleyhissalam
möcüzəsində atəşin yandırmaq qüvvəsini onun əlindən aldı. Ki, qulna linnar kuni bərdən və salamən lil İbrahim. Biz dedik ki, atəşəşi İbrahim peyğəmbər üçün gülüstan ol, soyuq ol, sərin ol. Baxın, Allah mütəala istəsə alar mı? Amma atəş özü eləyə bilər yandırmaq xüsusiyyətin əlindən versin, istəməsin. Deyir ki, artıq mən bugündən heç şeyi yandırmayacağım. Olacam, atəşim olacaq, amma yandırmayacağım. Bunu edə bilər? Təbii ki, edə bilməz. Niyə? Bu qüdrəti vardır yandırmağa. Amma bu eləyə bilməz yandırmaq xüsusiyyətin əlindən versin və yandırmasın. Buna deyirlər, qadirdir. Atəş qüdrəti vardır yandırmağa. Amma bu qadir mucəbdir. Öz ixtiyarında deyil ki, yandırmasın və yaxud da yandırsın. Hətta bunun yandırmağı da öz əlində deyil. Günəşin bu aləmi işıqlandırmağı da öz əlindədir. Allah mutal bu xüsusiyyəti ona verib ki, yandırsın və yaxud da aləmi işıqlandırsın günəşə nisbətdə. Buna deyirlər fail-i mucəb, amma fail muxtar belə deyil. Fail muxtar o failə deyirlər ki, o qadirə deyirlər ki, əgər istəsə işi görsün, görər. Əgər istəsə o işi görməsin, görməz. Məsələn, mən hal-hazırda istəsəm bu kitabı bağlayaram, istəməsəm bağlamaram. Bu mənim iradəmdən, mənim ixtiyarımdan asılıdır. Buna deyirlər faili muxtar. Elə bu baxımdan da biz insanlar barəsində deyirik ki, yeganə varlıq ki, faili muxtardır, insandır. Əlbəttə bir bəhs var mələklər barəsində də, artıq onun yeridir. Orada da nəzərlər vardır ki, bəzilərin fikrincə mələklər də muxtardır. Lakin onlar günah etmirlər. Nə üçün? Çünki onların şəhvəti yoxdur. Pəs buna əsasən faili muxtar ya qadir muxtar, o varlıqlara deyirlər ki, onların feili onların ixtiyarının və iradəsindən asılıdır. İstəsərlər işlərin görərlər, feillərin edərlər, istəməsələr etməzlər. Amma faili mucəb belə deyil. Elə bu baxımdan faili muxtarla faili mucəbin üç fərqi var. Birinci fərq budur ki, faili muxtar onun üçün mümkündür həm işin etsin ya etməsin. Amma faili mucəb belə deyil. O ya gərək etsin daimən, ya da gərək tərk etsin daimən. Məsələn, atəş daimən yandırıcıdır. Bunun yandırma xüsusiyyəti onun zatı xüsusiyyətlərindən biridir. Amma eləyə bilməz bunun eləsin, tərk eləsin. Məsələn, su yandıra bilməz. Mümkün də deyir onu yandırsın. Bu ona nisbətdə nədir? Mahaldır. Onun tərki onun üçün vacibdir. İkinci fərq faili muxtarla faili mucəb arasında fail ki, deyirəm, həqiqətdə qadir olan varlıq. Qadir-i muxtar həmişə feilin elm və məşiyyət əsasında edir. Qadir-i muxtarda gərək elm və şuur olsun. Amma faili mucəbdə, qadir-i mucəbdə şuur yoxdur, elm yoxdur. Elə atəş öz yandırısında heç elmi şuuru yoxdur. Bu da ikinci fərq. Üçüncü fərq budur ki, mümkündür faili muxtar, qadir muxtarı olsun, amma onun hələ fiili həyata keçməsin. Allah mutal, kanəllah, vələm yəkun məhu şeyun. Allah mutal var idi, onun yanında heç bir məxluqat yox idi. Bəs qadir muxtar eləyə bilər ki, öz feilini hələ icad etməsin. Bir gündən, beş gündən, bir ildən, beş ildən sonra onu yaratsın. Məsələn, Allah mutal Həzrət Peyğəmbərimizi miladın 570-ci ilində dünyaya gətirdi. Bəs Allah mutal var idi, qadir-i muxtar idi, qüdrəti də var idi əvvəl yaratsın. Amma bir müddət bunu etmədi, müəyyən müddət keçdikdən sonra bunu əmələ gətirdi. Amma fail-i mucəbin feili, qadir-i mucəbin feili ondan ayrılmazdır. Harada atəş var, yandırmaq qüvvəsi onun yanında var. Əgər günəş varsa, işıqlandırmaq qüvvəsi onun yanında var. Əgər su varsa, suun xüsusiyyəti budur ki, ətrafın rütubətli eləsin. Pəs buna əsasən bir qadir muxtar var, bir qadir mucəb. Allah barəsindəki, biz deyirik ki, Allah mutal qadirdir, istəyirik, isbat edək ki, Allah mutalın qüdrəti ixtiyar üzündəndir. Belə deyil ki, Allah mutal bu varlıqları, bu aləmi yaratmaqda, necə deyərlər, məcbur idi. Çarəsi yox idi ki, gərək yaratsın. Yox, belə deyil. Bugünkü bəhsimizdə mən bu qüdrət barəsində olan bəhsə bu qədərini kifayətləndirirəm. İnşallah gələn dərsimizdə bunun barəsində artıq məlumatı da siz əzizlərin nəzərinə çatdırarıq. Və səlamu əleykum və rəhmətullahi və bərəkatuhu.